Hər kəsə salam. Bu gün sıfıra bölmək haqqında danışacağıq. Hər dəfə riyaziyyat dərsinə misallar yazarkən nəzərə alırıq ki, məxrəc heç vaxt sıfır ola bilməz. Yəni sıfırdan fərqli hər hansı bir ədədin sıfıra bölünməsinin mənası yoxdur. Necə ki fizikaçılar üçün qara dəliklərin yanında fizika qanunları alt üst olur, elə də sıfıra bölmədə riyazi qanunlar alt üst olur. Yəni 1-dən fərqli hər hansı bir ədədi sıfıra bölsək, bunun mənası yoxdur. Məsələn, 1/0, 7/0, 8/0, -1/0 bu cüranı uzatmaqdılar, amma bu verilənlərin heç birinin mənası yoxdur. Gəlin onda belə bir şey edək. Əgər biz bir ədədi sıfıra bölə bilmiriksə, sıfıra daha yaxın bir ədədə bölək. Yəni məsələn, 1-i sıfıra bölə bilmirəmsə, 1-i gəlin 0.1-ə bölək. Onda cavab 10 eləyir. 1-i 0 tam 1%-ə bölsəm cavab 100 eləyər. 1-i 0 tam 1000-də 1-ə bölsəm cavab 1000 eləyər. Bu surana, yəni ədəd 0-a nə qədər yaxınlaşırsa, onda bizim aldığımız rəqəmlər böyməyə başlayır. Yəni 1/0 müsbət sonsuzluq intervalında artırır. Yəni müsbət sonsuzluğa daha yaxınlaşır. Amma bir dostunuz sizə çıxıb desə ki, sənin götürdüyün rəqəmlərin hamısı müsbətdir. Gəlin bir də bu ədədləri sıfıra, yəni soldan yaxınlaşaq. Yəni bu ədədləri mənfi götürək. Gəlin də ona baxaq. 1 bölək -0.1 cavab -10. 1 bölünsün -0.1% 1 cavab -100. 1 bölək -0.001 cavab -1000. Belə olan halda isə fikir versək, görərik ki, ədədlər mənfi sonsuzluq istiqamətində azalmağa başlayır. Yəni 1/0 əgər ədəd ə, mənfi ədədlərlə baxsaq, bu mənfi sonsuzluq istiqamətindədir. Bəy qaldığımız isə 1/0 müsbət sonsuzluq intervalında müsbət sonsuzluğun mənfi sonsuzluğun tam əksidir. Ona görə də 1/0-ın hələ indiyə qədər də məlum deyil cavabı. 1/0 mənasızdır.